Təbrik edirəm. Bu müsabiqənin başa çatması münasibəti ilə təbrik edirəm. Sizin hər birinizi salamlayıram və çox sağ olun demək istəyirəm ilk öncə sizə ki, siz bu müsabiqədə yaxından iştirak edirsiniz. Artıq bir ənənə halını alıbdır mənim yay tətilim adlı Respublika Uşaq Rəsim Müsabiqəsinin keçirilməsi və bu 2 yaş kateqoriyası üzrə aparılır. Dünən biz artıq 12 yaşa qədər olan uşaqların əlişlərindən ibarət sərginin açılışını etdik. Burada onlara diplomlar, fərqlənən deməli, tədris müəssisələrinin rəhbərlərinə, tədris müəssisələrinə xüsusi təşəkkürnamələr təqdim olundu və bu gün də artıq növbə sizindir və sizin belə gözəl rəsm əsərlərinizdən ibarət sərginin açılışında iştirak etmək mənim üçün də çox xoşdur. Nəyə görə? Ona görə ki, siz doğrudan da bu festivala çox ciddi yanaşırsınız, bu müsabiqəyə çox ciddi yanaşırsınız. Burada əsas məqsəd ondan ibarət idi ki, bizim həm paytaxt Bakımızda, həm də Respublikamızın bölgələrində yaşayan çox istedadlı uşaqları tapaq, aşağılayaq, onları üzə çıxardaq və onların yaradıcılığı üçün stimul yaradaq. Bu stimuldan əlavə də yeni bir platforma açar ki, siz harada öz əsərlərinizi nümayiş etdirmək üçün imkan qazanırsınız. Sizi bu müsabiqənin vasitəsilə tanıyırlar, sizin əsərlərinizi tanıyırlar. Siz burada aldığınız diplomları məktəblərinizdə oxuduğunuz tədris müəssisələrini də verə bilərsiniz. Onlar da sizin yəqin ki, bu müsabiqədə iştirakınızdan dolayı qürur duyacaqlar və sizin valideynləriniz də yəqin ki, sizin o məktəblərinizlə bərabər qürur hissi duyacaqlar. Çünki bu müsabiqədə 800-dən çox uşaq iştirak edirdi. Onların 1400 civarında bizə deməli, əsərlər təqdim olunmuşdur. Bunların arasında bizim hörmətli müsiflər heyəti, bunlar peşəkar rəssamlardır, xalq rəssamlarıdır, sənətşünaslardır. Onlar çox belə çətinlik qarşısında qalaraq seçim aparıblar və bu seçimdən siz qalib çıxıbsınız. Əgər əsərləriniz bugünkü bu sərgiyə gəlib çıxıbsa, deməli, siz bu müsabiqənin qaliblərindən birisiniz. Bu rəssamlıq sənəti ilə məşğul olmaq, ona maraq göstərmək hər adamın işi deyil. Buna görə gözəl ilk öncə qəlb lazımdır, orijinal düşüncə lazımdır, gözəl əl qabiliyyəti lazımdır, rəng duyumu lazımdır. İnsanların, adi insanların gözlə görə biləcəkləri ilə daha fərqli görə bilmək bacarığı lazımdır. Çünki siz rəngləri və həyatın rənglərini bizdən daha fərqli görürsünüz, daha gözəl görə bilirsiniz. Bu isə bizi sevindirir. Həm də sizin əsərlərinizin mövzularına baxanda biz görürük ki, siz doğma vətənimizi, Azərbaycanı da çox böyük sevgi ilə, ülvi bir məhəbbətlə sevirsiniz. Nədir bu sevgi, nədə görsənir? Sizin açıq, gözəl rənglərinizdə, sizin səmanı daim açıq rənglərdə təsəvvür etməyinizdə, sizin rənglərinizin əl-alvan olmağında, milli köklərimizə bağlı rənglər qrupundan olan rəngləri seçib o çətən üzərinə vurmağınızda görsənir. Bu onu göstərir ki, bizim gəncliyimiz, bizim arxamızda gələn gənclik və bizi əvəz edəcək gənclik çox vətənpərvər ruhda böyüyürlər. Mən sizə bu vətənpərvərliyinizə görə xüsusi minnətdarlığımı bildirmək istəyirəm. Hər bir insan öz doğulduğu vətənə, öz obasına, elinə
necə deyirlər, böyük, bağlı olmalıdır və onu böyük məhəbbətlə sevməlidir. Və sizin əsərlərinizdə də bu sevgi görsənir. Bu təşəbbüs Xətai Sənət Mərkəzinə aiddir, Azərbaycan Dövlət Rəsm Qalereyasına aiddir, Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyinə aiddir, Xətai Rayon İcra Hakimiyyətinə, Azərbaycan Rəssamlar İttifaqına, Azərbaycan Dövlət Televiziyasına və digər qurumlara, xüsusilə də Naxçıvan Muxtar Respublikasının deməli, Rəssamlar Birliyinə aiddir. Və Naxçıvandan da deyim ki, bu müsabiqəyə Naxçıvandan da 20-yə yaxın uşaq qatılıbdır və bu uşaqlar ilk öncə Naxçıvanda da belə bir müsabiqə keçirdilib və bura qatılan o 20-yə yaxın uşaq Naxçıvandakı keçirilən müsabiqənin davamı olaraq buraya gəlibdir. Burada fərqlənən uşaqların hər birinizə artıq diplomlar təqdim olunur. Mən inanıram ki, gələcəkdə də siz daha yaxşı çalışa bilərsiniz və yenə də diplomlara layiq görə bilərsiniz. Və bu sərginin təşkil olunmağından, bu müsabiqəni keçirməyində mən hürməti Zahid müəllimə, Xətai Sənət Mərkəzinin onun tim sağındakı bütün əməkdaşlarına öz minnətdarlığımı bildirmək istəyirəm. Çünki həqiqətən də onlar yeni bir platforma yaradıblar, yeni bir imkan yaradıblar və deyə bilərəm ki, bu imkan hələlik ki, bəlkə belə Respublikamızda belə böyük səviyyədə keçirilən çox nadir bir yəni platformadır buradan iştirak eləmək. Çünki orijinal bir əsərlərinizi yaradırsınız, ideyanı ortaya qoyursunuz və öz bacarınızı bu çətən üzərində göstərərək e-mail vasitəsilə, xüsusi hazırlanmış proqram vasitəsilə Xətai Sənət Mərkəzinə təqdim edirsiniz. Biz sizin üzünüzü görmədən bu əsərləri görürük, seçirik, müəyyənləşdiririk ki, hansı uşaqların əsərləri gələ bilər. Bu da yeni bir innovativ metoddur, yeni bir innovativ seçim üsuludur, yanaşmadır. Bütün bunlara görə Zahid müəllimə də təşəkkürümü bildirmək istəyirəm hamınızın hüzurunda. Və sizin valideynlərinizə, sizin müəllimlərinizə, sizi buraya gətirən bütün insanlara öz təşəkkürümü bildirmək istəyirəm. Onlar da çox sağ olsunlar, zəhmət çəkiblər. Çünki bilirəm ki, uşaqların üzərində onların müəllimlərinin, valideynlərinin böyük əməyi, zəhməti var. Hər birinizi bir daha təbrik edirəm. İndi də sözü bizim Xətai Sənət Mərkəzinin rəhbəri, hörmətli dostumuz Zahid Əvəzova verir. Buyurun. Gənc dostlarımız, hamınızı salamlayırıq. Sağ olun ki, bizim tədbirə dəstək durmuşuz, tədbirdə iştirak edirsiniz. Sizin hər bir əsəriniz bu sərgiyə rəng qatır. Sərgini daha yaxşı eləmək üçün şərait yaradır. Bir dənə sizdən xahiş edirik ki, həmişə işləyəndə fırçanı müəllimin, valideynin əlində verməyin. Hamınızı təşəkkür edirəm, sağ olun. İndi Rəfail müəllim bizim Respublikamızın əməkdar rəssamını dəvət edir. Uşaqlar, təbrik edirəm sizi. Bu festivalın bugün axırıncı günü münasibəti ilə bu festivalda, bu il yay tətili günlərində olan festivalda deyilsin, çox dəyişikliklər olub. Yəni, mən heç gözləməzdim ki, biraz elə bir ki, internetdən üzrə aralanmışsınız da. Neysə üzrə öz fikirlərinizi işləyirsiniz. Bu çox mənim xoşuma gəldi. Ona görə bəzi işlərin çoxsunda internet yoxdur. Yəni, uşaqlar öz biliklərini, beyinlərində neyi həzm edirlər, neyi bilirlər, onları qoyulma kağız üstündə işləyirlər. Çox sağ olun uşaqlar, çox sağ olun. Azim müəllim də sizə deyəcək sözləri var, yəqin ki, təbrikləri var, buyursun. Əziz uşaqlar, əziz gənc rəssamlar, mən sizi hamısını təbrik edirəm. Ona görə sizin bugünkü işləriniz doğrudan mənə vali elədi. İşlər çox yüksək səviyyədə edilmiyorlar. Ona görə ki, balaca uşaq üçün, məktəbli üçün belə əsərlər çəkməyə doğrudan da mən deyərdim ki, biraz çətinlik yaradır. Amma siz bunun ötəsində gələ bilmişsiniz. Mən istərdim ki, sizin adınızdan Zahid müəllimə böyük çox sağ ol deyim, böyük üçün deyirəm ki, doğrudan da bu kişi böyük işlər görür. Bizim Respublikamızda ben mesela Qabağ Təhsil Nazirində Estik Tərbiyyə və Respublika Tədris Metodik Mərkəzində direktor işləyirdim. Bu işlərlə mən məşğul olurdum. Amma indi mən pensiyaçıyam, təqaiddəyəm. İndi Zahid məni bu işi doğrudan da işlandırır. Mənə çox xoş gəldi. Belə ki, verən, gələn, yaran işlər doğrudan da belə fərəhləndirir məni ki, belə bir uşaqlarınız belə şəkillər çəkib edirlər. Sağ olun, sonumuz, mənim əbiz sağ olsun. Həmişə yazdığınız şəkilini yaradın. Çox sağ olun. Zahid məni də çox sağ olun. Burada Rəfail müəllim var, Zahid müəllim var. Kim istəyir, əgər bu tədbirdən bir xatirə kəsir onlarla çəkdirmək, diplomlu oradan öz əsərinizdən götürə bilər, diplomlarınızdan bir yerdə gəlib
Zahid müəllimcindən qadrəşəcini çəkdirə bilərsiniz və onu aparıb arzu edən üçün məktəbinizdə göstərəsiniz ki, siz belə bir müsabiqədə iştirak eləmişsiniz, diplom almışsınız, uğur qazanmışsınız. Hər birinizə bundan sonra da başarılar, uğurlar arzu edirsiniz.